İtin ahırı ne oldu? İt, ne oldu o itin cəzası? Hara gedirəm o itim önündən soruşurlar. Bəli, cəzasını aldı, cərimələndi. Deyə bilərəm yəni cərimə məbləğində. Lazımsa. Əlbəttə, əlbəttə. 400 manat cərimələndi həmin insan. Nə eləmişdi? Onun iti mənim itimə cummuşdu. Dişləmişdi və o insan qaçmışdı da. Yəni i̇ti qoyub qaçmışdı. Qoyub qaçmışdı və biz, mən dedim də sizə keçən verilişlərdə ki, nə qədər mən maddi mənəvi bəli, əziyyət çəkdim. Yaxşı ki, sən dişləməyib. Bəli, mənim yanımda oğlum var idi, məsəl üçün oğlumu, mən deyirəm ki, şükür, nəyə görə? O it əslində bizə cummuşdu, sadəcə olaraq itlər... Əlbət yazır, it keçdi. O bəlkə də onun qabağına keçir, qabağına keçib bizi qorumaq üçün, bəli, ona görə də belə bir şey olmuşdu. Nəysə, o insan insanlıq göstərsəydim, mən heç vaxtı, yəni bağışlayardım, orada da soruşdular. Mən sənə bir söz deyim, Pərvanə, Kəmalə xanım. Demək, sən itivin üstündə gör necə mücadilə elədin. Gör, necə burada çıxış elədin, ağladın. Hadisə olan günü efirə gəlmişdi qız. Qonşun iti bunun itini dişləyəndə. Sahib olduğunu dəyərləndirdi üçün. Gör, ekranlara baxın. Görün, bu acımasız. O hadisə. Allah bunun bəlasını versin. Bunun ana, ana demək olar buna. Sən körpüşa qətil zibilliyin içinə tula. Sən ay vicdansız. Çox bilirsiniz nəyə başa düşmürəm. İnsan evinin itinin üstündə nələr elədi, nə mücadilər elədi. Dünyanı dağıdırdı ki, mənim itimi dişləyib. Bu sənin qanından, canından olan balandır. Sən utanmışsan sən. İndi aparsın bir ya bir uşaq evinə versin, ya kiməsə versin, kiməsə qapısına qoysun. Apar ver dövlətə. Apar heç olmaz uşaq evinin qarşısına qoysun. Mən doğulub bir qapı. Sən bunu darvazanı dövdün. Bəxtiyar Vahzadənin əsəridir. Atılmışlar, atılmışlar. Sərf eləmirəmsə, atılmışlar. Düz deyirəm, Bəxtiyar Vahzadə. Frəngiz Mütəllibov oynayır. Bəli, bəli, atılmışlar. O da uşağı məcbur olur, aparır, amma hara aparır? Düz uşaq evinin qarşısında, özü də güdür qıraqdan. Qapı açılır, yox. Sonra elə bil ki, bu üzünü çevirir, ağlayır, bir də üzünü çevirəndə görür uşaq yoxdur, götürdülər, apardılar içəri. Qaçır, gəl. Yəni, o da pisdir, mən haqq qazandırmıram, amma heç olmasa apar uşaq evin qarşısına qoy, uşağı. Arif Qüliyevin anası rəhmətlidir. Bir əzdən sonra baxacaq, bu artıq cinayətdir, bu qatildir. Çox ağır cinayətdir. Uşaq indi beyin cəzası, travması. Beyin travması alıbdır. Hələ ondan da başqa, əgər kimsə bilməsə idi, o orada öləcəkdir. Bu da köməksiz vəziyyətdə olan birinin xüsusi işgəncəyinin ölümünə deməkdir. Nə qədər acımasızlığa baxır. Elə bil ki, zibil torbası gətirdik. Gör, necə rahat-rahat. Bax, onun kənardan, kimsə zibili kənardan gətirib atmayıb uşağın üstünə. Kirvi, baxır, gör, bizə hansı zibilliyin hansı tərəfinə. Qadını tapıblar. Ay, aman, ay, aman. İndi ona elə bir cəza versinlər ki. Kameraların olmağı nə yaxşıdır küçələrdə, görürsünüz. Bu sizlərə maraqlı olsun ki, yəni belə şey eləmək. Onu necə etmək olar, dərs olsun. Oradan gördü ki, oradan gələn var, görərlər. Tez yolunu çevirdim. Özdə əlində həm zibil gətirib, həm də uşağı. Uşağı da atır, zibili də atır, vicdansız. Ana boyunu yenə soxsunlar. Kəşkə özünü də atardı. Üzün bu dünyada da qara olsun, ay bala. Hər iki dünyada. O dünyada da üzün qara olsun, ay bala. Ay ama, ay bala. Bu dünyada da üzün qara olsun, Allah sənin üzünü qara eləsin. Allah bəlanı deyilsin. Azərbaycan xanımının adını batıran, Azərbaycan xalqının adına ləkə gətirən, Azərbaycan xalqı kimi uşaq sevər, ailə sevər bir xalqın adına, şəcərənə, nəslinə, əgər nəslinə cavabətin varsa, şəcərən varsa, bilmirəm kimin qızıdırsa, Allah üzvü bu dünyada da qar eləsin, o dünyada da qar eləsin. Valla, heç nə demirəm daha mən sənə. Yanıb-yanıb tökülürəm. Bu qadın düşünürəm ki, bilməmin uşağı var, yoxdur başqa. Amma bunu ana demək, bax bu cürlərin ana kimi yaşamağa haqqı yoxdur. Ana yox, insan, insan demək. İnsan deməyə dili. Mən onu heç tanımıram, bilmirəm. Dünən ona baxmışam, gecəni sabaha qədər yata bilməmişəm. Yəni o uşağın başına çox şey gələ bilərdi. O uşağın, görürəm ki, oğlum da pis olub, ailədə hamı pis olub. O uşağın üzərinə gəlib zibil tökülə bilər. Tökülər də bəs. Uşağın üstündə nə qədər zibillər tökür, uşağın vəziyyəti ağırdır. Bütün zibil gedib uşağın qarnına, ağzına. Uşaq da... Deyirəm, Elgiz müəllim, sizin baba bu verilişə nə qədər o bir parça ətdi də, o uşaqdan ötürün burada gəlir. Zülüm-zülüm ağlayanlar da, ay vicdansız. Onu verərdir elə bir qonşuya, bir uşağı olmayana da belə hərəkət eləmək olar. Burada nə qədər insanlara siz kömək olursunuz, pul ayrılır, onların müalicəsi... Yox, yenə gətirərdi, qoyardı bizim kanalın qabağı, məsələn deyirəm. Götürərdik, biz apaq yerləşdirərdik. Alçı! Könül deyil, elə demə. İndən sonra gətirib tökəcəklər bura. Düz deyir, valla düz deyir. Nə qədər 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 qədər
Bu körpə 17-ci 7-ci ay 2023-cü il tarixdə 18-15 radələrində Əbülfəz Qarayev adına xəstəxananın acil şöbəsinə daxil olub. Xəstə bir sayılı körpələr evindən təcili yardım maşını ilə daxil olub. Burada uşağın vəziyyəti ağır qiymətləndirilib, Ulida şöbəsinə yerləşdirilib. Hal-hazırda da xəstə bu şöbədə yerləşir. Diaqnozu mərkəzi sinir sisteminin dəqiqləşdirilməmiş zədələnməsi və düşməmiş göbək. Hal-hazırda da stabil ağırdır vəziyyəti. Lazımı yardım göstərir. Mənə qaqaş deyib ki, yəni ki, burada uşaq var. O necə görüb uşaq orada? O orada banka yığırdı. Mən götürə bilmirəm, getsən götür. Mən də götürdüm, zəngəlimiz qoruyam. Sonra polislər gəldi. Polis bu arvadı tutub. Onu tutub, Surxanlıqdan gətirib bura. Siz tapanda hansı vəziyyətdə idi uşaq? Üstünə zibillər tökülmüş? Yox, təmiz idi. Baxın, burada 4 zibil yeşiyi var. Orada hansından tapdınız? O birinci var, bu orada. İndi o uşaq Qarayev adına xəstəxana, demək Sabunçu rayonunda məişət tullantıları qutusunda tapılan yeni doğulmuş körpə bir sayılı körpələr evinə göndərişə, sayılı körpələr evinə göndərişə əsasında təbibin tabiliyində olan kliniki tibbi mərkəzinin nəzdində fəaliyyət göstərən Qarayev adına 2 nömrəli klinik uşaq xəstəxanasının reanimasiya şöbəsində yerləşir. Uşaq reanimasiyadadır. İnşallah həyatı qurtulacaq. İnşallah. Və uşaq böyüyəcək, qız uşağıdır. Və tutaq ki, bir ailə götürdü də onu. Uşaq özünü dərk eləyəndən sonra biləndə ki, onun anası aparıb zibil yeşiyinə tulluyub və bunu zibil yeşiyin içindən tapıblar. Bir müddətdən sonra da ananın hər şeydən əli üzülüb, yaşlılanıb, xəstələnəndə gələcək hansısa bir yerdə oturacaq ki, mən övladımı axtarıram. Orada bir məqama fikir verdiniz. Kişi dedi ki, uşağın üstü təmiz idi, amma həkimlərin diaqnozuna, rəyinə görə uşaqda küt beyin travması var. Ola bilsin, mən heç nə demirəm, təqiqatlar yəqin ki, gedir polis, yəqin o araşdırır. Ola bilsin, uşaq evdə də, ola bilsin, zorakila, göbəyi üstündə. Yox, yox, onun baş beyin travması o deməkdir ki, onu ola bilsin, tələf etmək istəyib. Öldürmək istəyib onu bilir. Səhv gətirir, zibriyyəsini atıb. Düzdür, vurub başından uşağı, görüb ki, ölmür, yəqin sonra farklı. Yəqin ki, çünki uşaq ağlayardı, o qadını mən böyük məmuniyyətlə görmək istəyərdim onun üzünü. O, heç görməsə yaxşı. Amma mən nümunə olar.
var ki, bax, bu cürləri dünyaya uşaq gətirməyin, əgər gətirirsinizsə, uşaqlarınıza sahib çıxın. Bəyək, Kəmalə xanım itinib, digər itin dişləməsindən bağlı məhkəməyə qədər müraciət edir. Əgər bir insan dünyaya gətirdiyi uşağa sahib çıxa bilmirsə və bu çox, deyək ki, xoşa gəlməz bir örnəkdir və bax, arzu olunmaz dünyaya gələn uşaqlar sonradan çox böyük problemlər yaşayır. Bax, biz bunu Bu başı demək, heyvan başından da aşağı səviyyədə çalışan qadınlara bunlar niyə zibiliyə tullasınlar ki uşağı? Bunun iki mənası mən birinci görürəm. Birinci bunun şuursuz, cahil olması. Yenə də nə qədər cahil olsa. İkinci də bu qarşı tərəf, sanki bu travma alıb. Yəni, mən sənin uşağımı gör, nə edəcəm? Qisasını alır. Sənin də uşaq. Yaxşı gəpar uşağın maşının altına planı atmıyor. Bunun adı xəstəlikdir, bu psixi bir... Mən deyərdim ki, buna mütləq ömürlük verirsin. Çünki bu öz övladına, öz bədənindən çıxan uşağa qarşı bu cür amansızdırsa, o cəmiyyət üçün ümumiyyətlə yararsız insandır. Gedib o yaramaz hərəkət eləyəndə, onu fikirləşərdin də. O qadın ümumiyyətlə təhlükə mənbəyidir. Təhlükə mənbəyidir. Mən bilsiz nə arzulayıram? Mən arzulayıram ki, o uşaq böyüsün. Oxusun, təhsil alsın və o qadın elə bir vəziyyətə düşsün ki, elə də olacaq, elə də olacaq. Siz heç nə rahat olmayın, Allah Taala onu elə günə qoyacaq ki. İndi Zülfiyyə xanım demiş ki, ən aşağısı ona bir 11 il verəcəklər, ən aşağısı. Gedib çıxacaq da. 25 yaşı varsa çıxacaq 36 yaşında, məhsus həyat yaşında. Kimə lazım olacaq? Kimə lazım olacaq? Əlbəttə ki. Əlbəttə, yaxşı ki, kamera var imiş orada. Uşağın çoxansız əmanədir, sən indi gətirib uşağı atırsan. Əlbəttə, əlbəttə. Rahat da çıxıb, sən bilmirsən, orada tikinti gedir, orada tikinti işlə, orada kamera var. Ölkə tərəbəyir.